20 nömrəli dinləmənin şərtinə görə listen to a talk and answer the question. Yəni söhbətə qulaq as və suala cavab ver. What is the talk mainly about? Söhbət əsasən nə haqqındadır? A. Pets in Australia. A bəndi. Avstraliyadakı ev heyvanları. B. Matt's unusual pet. Matt'in qeyri-adi ev heyvanı və C variantı an alpaka farm, yəni alpaka ferması. Şəkildə gördüyünüz heyvan alpaka adlanır. Nəzərə alaq ki, bu dinləmənin iki şərti var. İkinci şərtində isə bizdən bunu istəyir. Listen again, yenidən qulaq asın and choose the correct options və düzgün seçimləri edin. Düzgün bəndləri seçin. İndi baxaq. Diqqətlə qulaq asaq. Track 20. Matt lives in Australia. For his 13th birthday, he wanted to get a dog as a present. 2 days before his birthday, he visited an alpaca farm with his family. He saw Chewy there, the smallest alpaca on the farm. Matt liked Chewy very much, so his parents decided to buy him for Matt. It was the best birthday present for Matt. Now Chewy lives in the back garden and has his own Instagram account. Matt's family also has a pet rabbit, Nora, and Chewy likes spending time with her. He also loves trips to the beach and enjoys watching the ocean. People in Matt's town know Chewy and they can often see him with Matt. Matt often skateboards and Chewy walks near him. It is easier to look after Chewy than a dog. The family doesn't buy any food for Chewy. Chewy eats the grass in the garden. There is one thing Matt doesn't like about Chewy. Chewy spits at people he doesn't know. Çalışmanın üçüncü şərtinə görə listen again and complete the notes. Yenidən qulaq asıb qeydləri doldurmalısınız. Qeydləri, orada ulduz formasında olan qeydləri tamamlamalısınız. Orada nə yazılıb birinci bənddə? A positive side of having an alpaca as a pet. Yəni, alpakanı ev heyvanı kimi saxlamağın, sahibi olmağın, alpakanın sahibi olmağın müsbət cəhəti. Deməli, ulduzların yerinə onun müsbət cəhətlərini yazacaqsınız. İkinci tərəfdə isə, ikinci bənddə isə a negative side of having an alpaca as a pet. Yəni, alpakaya sahib olmanın mənfi cəhəti. İndi gəlin dinləmənin mətnini bir yerdə tərcümə edək. Matt lives in Australia. Matt, Avstraliyada yaşayır. For his 13th birthday, he wanted to get a dog as a present. 13-cü yaş günündə o, hədiyə kimi it almaq istəyirdi. 2 days before his birthday, he visited an alpaca farm with his family. O, ad günündən 2 gün əvvəl ailəsi ilə birgə alpaka firmasına baş çəkdi. He saw Chewy there, the smallest alpaca on the farm. O, firmada ən balaca alpaka olan Chewy-ni gördü. Matt liked Chewy very much, so his parents decided to buy him for Matt. Matt Chewy-ni çox xoşladı. Ona görə də onun valideynləri qərara gəldilər ki, onu Matt-ə alsınlar. It was the best birthday present for Matt. O, Matt üçün ən gözəl doğum günü hədiyəsi idi. Now Chewy lives in the back garden and has his own Instagram account. İndi Chewy-nin özünün bağı var və özünə məxsus Instagram hesabı var. Matt's family also has a pet rabbit, Nora, and Chewy likes spending time with her. Matt'in ailəsinin həm də bir ev heyvanı olaraq Nora adlı dovşanı var və Chewy onunla vaxt keçirməyi xoşlayır. He also loves trips to the beach and enjoys watching the ocean. O həm də çimərliyə səyahət etməyi və okeana baxmağı xoşlayır. People in Matt's town know Chewy and they can often see him with Matt. Matt'in şəhərindəki İnsanlar Chewy-ni tanıyırlar və onlar tez-tez Matt-i Chewy ilə görə bilirlər. Matt often skateboards and Chewy walks near him. Matt tez-tez skate ilə sürüşür və
Chewy həmişə onun yanında gəzir. Chewy onunla gəzir. It is easier to look after Chewy than a dog. Chewy-yə baxmaq, Chewy-nin qayğısına qalmaq itə baxmaqdan daha asandır. The family doesn't buy any food for Chewy. Ailə Chewy üçün heç bir ərzaq almır. Chewy eats the grass in the garden. Chewy bağdakı otu yiyir. There is one thing Matt doesn't like about Chewy. Matt'in Chewy'de hoşlamadığı bir şey var. Chewy spits at people he doesn't know. Chewy tanımadığı insanlara tüpürür. Spit tüpürmek. Spit at. Əgər Chewy sizə maraqlıdırsa, onun Instagram səhifəsi budur. Dostlar, dinləmələri dostlarınızla, yaxınlarınızla paylaşmağı unutmayın.